Uşaqlar salam. Bugünkü testimizin izahında sizə alkenlər testinin fiziki və kimyəvi xassələrinin izahını verəcəm. 13.3. Keçək testlərimizin izahına. Nə deyir testlərimizdə? Testlərimizdə yazıb ki, birinci sualda propilenin hidrogen xloritlə reaksiyası. Propilen belə yazılır. Üzərinə H xlor gələndə Markovnikov qaydası. Hidrogen çoxa, xlor az tərəfə. Əgər hidrogenlər 2 qatın birləşdiyi karbonda hidrogenlər eyni olsaydı, Markovnikov tətbiq olunmur da, nətər istəyirsən birləşdirirsən. Bunun da adı nömrələsək, 2 xlor propan. Cavab 1-də B variantı. İkinci suala keçirəm. İkinci sualda propenin H xlorla reaksiyası. Propendir. Propen, səmərəli adı propilendir də. Bunun üzərinə H xlor gələndə indi bilirsiniz ki, yenə Markovnikov, hidrogen çox olan tərəfə, xlor az tərəfə. Sonra bunun üstünə natrium gəl. Bax, burada Markovnikov tətbiq olundu. Burada isə bu Würz reaksiyasıdır. Metal halogeni götürəcək. Radikal hissə öz-özündən kopyalanacaq. Görsən, natrixlor getdi. Halogen hardan çıxıbsa kopyalanma, yəni aşma o tərəfə doğru olur. İndi burada H tərəfə geçsən də ən uzun zəncirdə 4 karbon olur. Hər iki tərəfdən nömrələsən də eyni şey olur. 2, 3 dimetil butan. Cavab C variantı 2-də. Üçüncü sual nədir? Deməli, belə bir maddədir. Bu maddənin 0,2 molunu tam doymuş hala gətirmək üçün neçə mol hidrogen lazımdır? Əlbəttə 0,2 mol. Niyə? Çünki bu alkendir. Bir dənə pirabitəsi var. Bir pirabitəsi olduğu üçün o maddə özünə 1 mol H2 birləşdirə bilir. Alkenlər 1 mol hidrogen birləşəndə doymuş hala gedir. 1 molu 1 mol birləşdirəndə 0,2-yə də 0,2 birləşdirəcək də A variantı. Dördüncü sualda. Alkendir, qaz halında olan alkenlər tərkibində 2, 3, 4 sayda karbonu olan alkenlər qazdır. Qalanlar da, yəni, çünki alkenlərdə CNH deyilmi? Burada N2-dən başlayır. Çünki ən balaca nümayəndəsi budur. Başa düşürsünüzmü? Diqqətli olun. Tərkibində 2, 3, 4 olanlar qazdır. Ona görə 1 ilə 2 qazdır. A variantıdır. O birisi də mayedir. 5-ci sualda. Alkenin 0,1 molu yananda, yazım belə yazım da, alken CNH-dir. Yananda 7,2 qram su əmələ gəlir. Sxem qura bilərəm də, alkenin yanma tənliyini bilirik. Suyu yazdım. Əmsallaşdırdım. 0,1 molu yananda 7,2 qram su əmələ gəlirsə, molun axda əmsal yazdım, qramın axda isə kütləni. 72 bərabərdir 18 ilə, end eləyir 4-ə. Deməli, bu alken C4H8-dir. Cavab D variantı. 5-dədir. 6-da. Alken deyir yenə. Yazıram CNH. Ox qoyuram, CO2 istəyir bu dəfə. Alken yananda CO2 su verir də. Bu da məndən CO2 istəyir deyə ona doğru sxem qurdum, əmsallaşdırdım. 0,25 mol alken yananda 1 mol CO2 alınırsa, molun altı əmsal. Buradan da N eləyir 4. N 4-dürsə, deməli bu C4H8 alkenidir. İzomeri mövcuddur, bəli. Məsələn, siniflər arası izomeri də olacaq, sinif daxilidə. Məsələn, siniflər arası izomeri tisikloalkanlarla. 4 karbonlu tisikloalkan var da, belə də yaza bilərəm. Sonra belə də yaza bilərəm. Bu alkeni buten 1, buten 2 də yaza bilərəm. 2 metil propen də yaza bilərəm. Yəni izomeri çoxdur da, onu demək istəyirəm. Deməli, bir düz. Deməli, istənilən alkende bilirik ki, bir dənə 2 qat var. Bir dənə 2 qat var deyə nağda istənilən alkende 2 dənə SP2 var. 4-ün ikisi SP2-dirsə, ikisi də SP3-dür. İkinci də düzdür. Molekulunda 6 yox, 8 hidrogen var, səhvdir. Deməli, cavab 1-2 D variantıdır. Sonra keçirəm 7-ci suala. Buten 1, buten 2 üçün nə doğrudur? Buten 1 budur. Buten 2 də budur. İzomerdir, düzdür. Çünki emerlər eyni, quruluşları fərqlidir. Eyni sinifindir deyə sinif daxili izomerdir. İzomerdirlər. Homolog deyil. Homolog deyil. İkisi də C4H8-dir. Bu necə homolog ola bilər? Homolog odur ki, bir sinifin üzvləri, məsələn, yazsaydı ki, məsələn, buten 1, buten 2 üçün demir, nə doğrudur? Məsələn, yazardı ki, propenlə homologdur. Bəli, düz deyir. Niyə? Çünki propen də alkendir, bunlar da alkendir. Homolog odur ki, bir-birindən bir və ya bir neçə CH2 qədər fərqlənsin. Bunların ikisi də C4H8-dir, nətər CH2 qədər fərqlənir? Cis trans izomerlik əmələ gətirir. Bu yox, 2 qat ucdadır, burada yox.
Kalium permanganatı rəngsizləşdirir. Əlbəttə ki, alkenlər bromlu suda kalium permanganatı rəngsizləşdirir. 7-ci sualda B variantı. 8-ci suala keçirəm. Etilenin bromla reaksiyası üçün doğru olmayan ifadə. Etilen budur. Üzərinə brom gələndə pi qırılır. Bir pi qırılanda 2 sigma yaranır. Doymuş birləşmə alınır, düz deyir. Pi getdi. Əvəz etmədir, birləşmədir. B variantı səhvdir. 8-də B-dir. Bromlu su rəngsləşdirir, düzdür. 1-2. 1-2 dibrom etan alınır, düzdür. Adi şəraitdə gedir, düzdür. Cavab nə oldu? Əvəz et, B variantı. 9-da B. Onun 9 yox, 8-də B, 9-a baxıram. Bu T2. Bu T2 budur. Bu T2 budur. Sis transizamerlik yaradır, bəli. Çünki 2 qat ucdadır, 2 qatın birləşdiyi karbona 2 eyni radikal birləşməyib. Ona görə də sis trans var. Bromlu su rəngsləşdirir, düzdür. Üzərinə 1 mol, yox. Deyir üzərinə, deyir güya 1 molu 2 mol hidrogen birləşdirir. Xeyr, bunun bir pisi var. Ona görə 1 molu 1 mol birləşdirir. Doymuşdu, səhvdir. Pi rabitə var, bu doymamışdı. Doymuş alkanla sikloalkandır. Cavab 1-2 B variantı 9-da. 10-cu suala keçirəm. Hansı karbohidrogenin 5,6 litri tam doydurmaq üçün 1,25 mol karbon qazı tələb eləyir? Baxın, 5,6 litri 1,25 mol karbon qazı. Yox, hansı karbohidrogenin, bizə dəqiqə səbir olaq. Hansı karbohidrogenin 5,6 litri tam yandıqda 1,25 mol karbon qazı alınır? Aha, 5,6 litri yandıranda 1,25 mol karbon qazı alınırsa, diqqətli olun. 22,4-də nə qədərdir? X. Bununla bu gedir 4 eləyir. Buradan X eləyir 5. 4-ü 1,25-ə vuranda 5. Deməli, tərkibində 5, elə bil, deməli, buradan belə başa düşürəm ki, bu karbohidrogen yanıb 5 mol CO2 alınıb da. Çünki, məsələn, şərtində elə deyir. 5,6 litrdən 1,25 mol karbon qazı alınıbsa, 22,4-dən 5 mol alınır. 5 mol CO2-də 5 karbon var. 5 karbonlu cavab da orada pentanlı, D variantı onda. Deməli, karbohidrogen CX-H-dir. Bilmirəm də, karbohidrogen deyəndə CX-H-y yazın demişəm sizə. Bu alkan demirik, CNH plus 2 yazım qaçım. Alken demir, CNH yazım. Bu karbohidrogen deyir. Mən nə bilim hasını nəzərdə tutur. Ona görə CX-H-y yazdım. İndi deyir bunun 0,1 molu 0,1 mol brom birləşdirir. Deməli 0,1-i 0,1 birləşdirirsə 1-ə 1 birləşdirir. 1-ə 1 birləşdirir. Siz də çox gözəl bilirsiniz ki, bu şeydir. 1 mol brom birləşdirən bu alkendir. Bu yada tisikloalkandır. Düzdür, indi deyəcəsə, ay müəllim, tisikloalkan doymuşdur. Niyə dediniz? Doymuşlar özünə heç nə birləşdirmir axı. Demişəm uşaqlar, alkanla tisikloalkan doymuşdur və onlar özlərinə heç nə birləşdirmir, razıyam. Amma tisikloalkanların içərisində 2 dənə nümayəndə istisnadır. 3 bucaqla 4 bucaq, tisiklopropanla tisiklobutan hidrogenlə, halogenlərlə, hidrogen halogenitlərlə birləşmə reaksiyasına daxil olur. Ona görə 0,1 mol 0,1 mol brom birləşdirirsə, ya bu alkendir, ya da tisikloalkandır. Gözləyək. İndi deyir, bunun 0,1 mol yananda 0,4 mol su alınıb. Ona bunları açsam, deməli buradan 4 mol su alınıb. 4 mol su alınıbsa, deməli buradan neçə hidrogen var? 8. Deməli bu maddədə 8 hidrogen olmalıdır. Bayaqda vurğuladım ha, bu ya alkendir, ya da tisikloalkan. Onların da formulu CNH-dir. Hər 8 olan cavabı orada mənim qarşıma qoymayın. Yaxşı? A variantıdır orada. Hər 8 hidrogeni olan cavab deyil. A variantıdır. Niyə o birləri götürmürəm? Çünki C3H8 əvvəla alkandır. O heç birləşməyə girmir. Y variantı da indi C5H8 ya alkinin formuludur, ya alkadiyenin. Çünki onların formulları eynidir, izomerdirlər. Onlar da alkinlər 2 mol brom birləşdirir 1 molu. Alkadiyende də yenə 2 pi var deyə 2 mol brom birləşdirir. 12-də nə deyir? Mol sayı 4-dür. Karbohidrogenin ümumi formulu CNH-dir. Onsa biz buna demir hidrogen birləşdirib reaksiya daxil olduğu hidrogen həcmi. Bu alken də olsa, tisikloalkan da olsa, bayaq yuxarıda başa saldığımda alkenlərin 1 mol 1 mol hidrogen birləşdirir. Tisikloalkanlar doymuşdu, əslində birləşməyə girmir, amma şu bucaqla 4 bucaq istisna dedim də, onlarda
1 mol özlərini hidrogen birləşdirib alkana çevrilir. Həmçinin də alken 1 mol H2 birləşdirəndə alkana çevrilir. İndi 4 mol, molun altı əmsal, hidrogen həcmi X, bu da 23.4, 89.6 variantı. 13-cü sualda. Hansı karbohidrogenin 1 molunun tam yanmasından eyni miqdarda su alınır? Hasının tərkibində eyni qədər hidrogen varsa. Butan C4H10'dur. Buten, yox. 2 metil butana baxaq. 2 metil butanda 5 karbon var. C5H12'dir. Buten 1, C4H8. Penten 2, C5H10'dur. Cavab görsənir də bulardır. Niyə? Çünki bunların hər ikisinin 1 molu yanında suyun qabağına 5 mol düşəcək. 5 mol su. Amma burada 6 mol su alınacaq. Burada isə 4 mol su alınacaq. Cavab 1-4. C variantı. 14'də. Polietilen. Polietilen belə yazılır. Polietilen belə yazılır. 28 M bərabərdir 56.000. M bərabərdir 2.000. 2.000 B variantı. 15-ci sualda. Hansı reaksiya doğru deyil? Hansı reaksiya doğru deyil? Deməli. Birinci düzdür. İkinci də düzdür. Alkendir də. Hidrogen də birləşdirir bromda. Üçüncü də düzdür. Alkenlər hidrogen halogenlərlə özü Markovnikovla gedir. D variantı düzdür. Çünki alkenlər yox, bir dəqiqə propende. C variantında səhv yazıb da. D düzdür. Çünki alkenlər kalium permanganat rəngsləşdirəndə öz əmsallarını da öyrətmişdim. 3-2-4, 3-2-2. D variantının da materialda da yazmışam. Alkenlərin kalium permanganatdan reaksiyasına bir baxın, görəcəksiniz. Pirabita qırılır, hərəsinə bir OH birləşir. Y də düzdür də propenin düz polimerləşdirib. C niyə səhvdir? Əslində alkendir. Hidrogen halogendən reaksiya girir. Çox gözəl. Prostuqə görək düz aparıb. Propen budur. Bax, bunun üzərinə H brom gələndə Markovnikovda hidrogen çoxa, halogen aza. Bromu səhv yerə gətirib də. Bromu səhv yerə gətirib birləşdirib. C variantı səhvdir. Əslində getməyinə gedirik, təmlik prosto səhv aparıb. Hansı maddə həm etan, həm də etilenlə reaksiya daxil olur? Diqqətli ol, etan alkandı, doymuşdu ha. Cavab B-dir də. Niyə? Etan C2H6 halogenlərlə, alkanlar halogenlərlə gedir, əvz etmə reaksiyasına gedir. Amma etilen alkendir, halogenlə birləşmə reaksiyasına gedir. Pi-si qırır, halogenlər birləşir. B variantı. Məsələn, A variantından ümumiyyətcə alkanlar getmir. C-lə getmir. Alkanlar hidrogen halogenitlərlə getmir. Bromlu suyu rəngsizləşdirmir. Kalium permanganat rəngsizləşdirmir. Doymuşdu deyə hidrogenlə getmir. Alkanlar suyla getmir. Ona görə B variantı. 17-də hansı reaksiya baş vermir? Hansı reaksiya baş vermir? A düzdür. B də vürsdür, düzdür. C-də doymamışdı, hidrogenlə birləşəcək, düzdür. D variantı doymamışdı, su ilə gedəcək. Y-də alkanlar getmir axı, diqqətdən baxın. Alkanlar doymuşdu deyə hidrogenlə reaksiya getmir. 18-də də yenə D variantıda alkanlar hidrogenlə birləşmə reaksiya. Ümumiyyətcə alkan doymuşdu, özünə hidrogen birləşdirmir axı. 19-da hansı reaksiyada eyni maddə alınır? Birinci tənlikdə alınır, pi qırılır, bromlar birləşəcək. İkincidə. Üçüncüdə. Axırıncı Markovnikovla gedir. Hansıdır cavab? 2 ilə 4 döyüm. D variantı. 2 ilə 4 eyni şey alındı. 20-ci sual. Alkenin yanması zamanı alken yazılır CNH-gen. Neçə mol su alınır? Bilirsiniz ki, yananda M mol su alınır da, sıxım qurdum. 7 qram, bu da 14 M. Bax, yenə deyirəm. Alkenin yanma tənliyini hamımız bilirik. Belədir. Hamımız bilirik ki, belədir. N mol CO2, M mol su alınır. Tamam, sən bu tənliyi bütöv yazıb altı üstünü doldura bilərsən, problem deyil.
Amma yenə də tənlik bütöv yazsan da 7 qram buraya yazacaqsan. Neçə mol su alınır? X mol su. Yəni buradakılardan istifadə eləməyəcəksən də. Ona görə sxem qurum. Belə olanda sxem qurmaq daha əlverişlidir. Yəni qısa yazırıq da. Neçə mol X mol, molun altında da əmsal. N'lər getdi. 2-də 1 X eləyir 0.5 B variantı. 21-də. Alken yenə deyirəm, CNH yazılır. 6 litr oksigen sərf olunub deyir. İndi oksigenlə yazıram. Düzdür, indi burada CO2 su da alınır. İndi o hissəni yazmıram, çünki mən buranla işləyəcəm. Buraya 1 litr verib, buraya 6 litr. Litrin altına əmsal vur 22.4. Burada əmsal vur 22.4. Yenə deyirəm, tənliyin üstündə verilənlərin hər ikisi litr olanda altına əmsal yaza bilərsən. Niyə? Onsuz da bax, görürsünüzmü? Həqiqətən də bunlar gedir. İndi bunu tərsinə çevirəndə 12 bərabərdir 3-in, N eləyir 4-ə. Deməli C4H8-dir, 4 dənə karbonu var, C variantı. 22-də. 22-də deyir ki, bərabər mol sayda propan. Propilen. Bu qarışığını tam hidrogenləşdirmək üçün bu alkandır. Alkanlar hidrogenlə getmir. Alkenlər hidrogenlə gedir, alkana çevrilir. Deməli 0.6 mol hidrogen lazımdır. Molun altı əmsal. İndi buradan tapım görün, bu C3H6 neçə moldur? Molun altı əmsal. Bu neçə moldur? 0.6. Əgər bu 0.6-dırsa, onda bu da 0.6-dır. Çünki bu yazmışdı ki, bərabər moldadır. İlkin qarışığın mol sayı 1.2-dir. D variantı. Alkenlər üçün hansı ifadə doğru deyil? 1 düzdür, doymamışdı düzdür. Bütün karbonlar sp2-dir, səhvdir. O nə deməkdir? Düzdür, ilk nümayəndəsində karbonun hər ikisi sp2-dir. Amma tutaq ki, başqa bir nümayəndə yazdım. Bunlar sp2-dir, amma bu sp3-dür axı. İstənilən alkende 2 karbon sp2-dir, qalanları sp3-dür. Bromu sürəngsizləşdirir, düzdür. Katalizator iştirakında hidrogen birləşdirir. Sizə onsuz bir cümlə öyrətmişəm. Üzvü maddənin özünə hidrogen birləşdirməsi, hidrogen ayırması, su birləşdirməsi, su ayırması həmişə katalizator iştirakında gedir. C variantı səhv oldu. 24-də keçirəm. 24-də nə deyir? Deməli, CH3, CH, CH2. Üzərinə birinci daş xlor gəlib. Nə alınır? Markovnikovla gedir. CH3, CH xlor, CH3. Bunun adı 2 xlor propandır. Bir düz. Mən bunun üstünə hidrogen gəlsəm, burada alınacaq CH3, pi qırılır, hərəsinə bir dənə hidrogen birləşdirir. Bu da propandır. 2 düz. Bunun üzərinə H xlor 1 düzdürsə, onda 3 avtomatik səhvdir. Cavab 1-2 Y variantı. 25-də. Alkenin yanması deyir yenə CNH2. 3 mol oksigen sərf olunub. Oksigenə doğru yazıram. Düzdür, CO2 su alınır. Amma onlarla işim yoxdur. Buranla işləyəcəm deyə. Lap istəyirsiniz, problem deyil. Tənliyin ardını da yazın. Budur da tənliyimiz. Onsa buranla işləyəcəm deyə o tərəfmə lazım deyil. Molun altı əmsal. Bunu yuxarı çıxarsam, bax bunu buna vururam. 1.5 N. 2 də yuxarı vurulur da 6. N eləyir 4. C4H8 B variantı. 26-da. Alkenin 0.5 molu yanında yazıram CNH2. CO2 istəyir. N mol CO2 alınır da. 0.5 mol. Burada 33.6 litr verib. Tənliyi yazıram, əmsallaşdırıram. Şərtdə verilənləri tənliyin üstə yazıram. Sonra müvafiq olaraq altını doldururam. Molun altda əmsal, litrin altda əmsal vur 22.4, qramın altına da kütlə yazıram. Sonra da tənasübümü həll edirəm. İndi bu moldur. Molun altda əmsal yazıram. Bu litrdir. Əmsal vur 22.4. Vergülü attım. Aha, bunu buna vuranda 112 N bərabərdir 336. N deyir 3. Bu da C3H6'dır. A variantı. Baxıram. 27-də nə deyir bizə? Karbohidrogenin 1 molunun, karbohidrogen bilmirəm də nədir, yazıram CXH. 1 molunun tam yanmasına sərf olunan oksigenin, neçə mol oksigen sərf olunub? 6 mol O2 sərf olunub və yanma nəticəsində əmələ gələn su. 4 molda görürəm ki, su əmələ gəlir. Özdə qrafik niyə belə çəkilib? Bilirik ki, girənlər azalır, alınanlar artır. Ona görədir. Karbohidrogenin emerini tapın. Uşaqlar, təbii ki, bu yananda həm də burada CO2 çıxır. İndi biz bunu özümüz düzəltməliyik.
Görək bu hansı karbohidrogendir. Yanıb 6 mol oksigen sərf olunub, 4 mol da su alınıb. Bax, buradan əvvəl oksigen tapıram. Burada 12 dənə oksigen var. 4'ü buradadırsa, onda bu tərəfə 8 qalır. Onda bura 4 yazıram ki, hər tərəfdə oksigenlər eyni olsun. İndi burada 4 karbon oldu. Deməli bu C4'dür. Burada 8 hidrogen var. Bu C4H8. Bunu emerini. Karbon ayrı 12'də. 12'yi 4'ə vururam. Hidrogen ayrı 1. Aha. Bu eləyir 56. C variantı. 28. Propen üçün hansı ifadə doğrudur? Propen belə yazılır. Bromlu suyu rəngsləşdirir. Bəli, pir abidəsi var. Su ilə reaksiya Markovnikovla gedir, düz deyir. Çünki pir abidənin birləşdiyi karbon yanında hidrogenlər eyni olanda Markovnikov tətbiq olunmur. Amma hidrogenlər fərqli deyə tətbiq olunur. 1 düz, 2 düz. Bunun üzərinə H brom gələndə hidrogen çoxa birləşir. Brom aza elə, belə. Bunun adı nədir? 1, 2, 3 nömrələ adlandır. 2 brom propan, 3 səhvdir. Disiklobutandan izomerdir. Xeyr, disiklobutanda 4 karbon var, burada 3 karbon var. Bu disiklopropanla izomerdir. Etilenin homologudur. Bəli, etilen də alkendir, bu da alkendir. Homologudur ki, bir sinifin üzvləri. Ona görə 1, 2, 5 var mı cavabda? A variantı. Yirmi 9'da 20 qram 23% etil spirtindən neçə litr etilen alınır? Etil spirti necə yazılır? C2H5OH. Ox qoyuram. C2H4 üstə gəl su. 20 qram 23%'dir. 4,6 qram eləyirmi? 4,6 qramı buraya yazıram. Qramın altı demir, 46'yı buraya yazdım. Neçə litr etilen alınır? X litr. Əmsal bölürüm 2/4. X eləyir 2,24. A variantı. 30-cu suala baxıram. Burada 30'da bunlar nədir? Bizə dəqiqə kitabdan baxım, rəqəmlər görsənmir. Uşaqlar, orada aşağıdakı ədəd 3'dür, 8'dir, yuxarıdakı da 15'dir, yaxşımı? İndi yazıb ki, alifatik karbohidrogenin, yəni bu nə deməkdir? Yəni açıq zəncirli karbohidrogendir. Lap yaxşı. Alifatik karbohidrogen yazıram CXH-Y. 2 mol deyir. Tam yanında sərf olunan oksigen. Oksigen neçədən neçəyə düşüb? Baxın. Oksigen 15'dən 3'ə düşüb. 15'dən 3'ü çıxıram. Nə qədər sərf olunub? 12. Həmişə də əmsallara sərf olunanlar yazılır, bilirsiniz. İndi buradan nə görürəm? Görürəm ki, 8 mol su alınıb. 8 mol su. Aha. Plus. İndi davam eləyək. Uşaqlar, buradan indi bax bunları atıram. Əmsallarda, yəni nə məndə ixtisar aparıram. CXH-Y üstə gələk. 6 mol O2. 4 mol su. Elə bayaqçıdır da, elə. Bayaqçındandır. İndi burada 12 oksigen var. 4'ü buradadırsa, onsa bu yanında CO2 də çıxır axı. İndi 12'nin 4'ü buradasa 8'i qalır, onda bura 4 düşür. İndi burada 4 karbon var. Bura C4'dür. Burada 8 hidrogen var. Bu C4H8'dir. Alkandı səhv yazıb. 1 səhv. Bromlu suyu rəngsləşdirir. Bəli. Özə bax, qulaq asın. C4H8'ə elə mən alkendir deyə bilmərəm ehtiyacca. Bəlkə bu disiklo alkandır. İndi alken olduğunu hardan bilirəm? Çünki şərtdə yazıb ki, alifatik karbohidrogendir. Yəni açıq zəncirdir. Disiklo alkan disiklik daxı. Ona görə bu alkendir. C4H8 alifatik tipli formul alkenə məxsusdur. Bromlu suyu rəngsləşdirəcək. Bəli, pir abidəsi var. Molekulunda 2 ədəd pir abidə var, səhvdir. Alkenlərdə bir dənə 2 qat var. 2 qatın da biri sigma, biri pidir. 3 səhvdir. 4 düzdür, çünki qazdır. Tərkibində 2, 3, 4 karbonu olan alkenlər zaten bilirik ki, qazdır. Cavab 2 ilə 4 B variantı. Aydındır. Keçirəm 31'ə. Propilen. Propilen. C3H6'da açıq yazdım. Üstə H xlor. Bilirsən ki, Markovnikovla gedir. Hidrogen çoxa. Pi qırılır. Birdən dərs müəllimə, hidrogen burada çoxdur. Niyə bura gətirməmsən? Olmaz axı. Bura kifayət qədər doymuş haldadır. Yəni pir abidə qırılanda bax sigma bunlardan çıxır. Hidrogeni çoxa, xloru da aza gətirirəm onda. Aha, diqqətli olun. İndi bunun üstə natrium gələndə nə baş verir? CH3, CH, CH3, üstə gəl natri xlor. İndi xlorun çıxdığı yerdən kopyalanma oldu. Çünki bu vurs reaksiyasıdır. Ən uzun zənciri H tərəfə də geçsəm, onu da görürsünüz bir dəqiqə.
Bizə dəqiqə, yaxşı, H tərəfə də getsən ən uzun zəncir 4 karbon edir. Belə də seçsən, belə də seçsən, eyni şey alınır hər tərəfdə. Məsələn, belə gəldim, nömrələdim. Adı olacaq 2,3 dimetil, 2,3 dimetil butan. Hardadır o? 2,3 dimetil butan. Y variantında. Alınan maddənin adını istəyirdi də Y variantı. Aydındırmı? Qoy təzə səhifə açaq, bu biraz böyük oldu. Sonra bu 31 əvvəldə də var idi, təkrar düşmüşdü sual. 32-də deyir, spirti dehidratlaşdıranda bilirsiniz ki, bir atomlu spirtləri T böyük 140 dərəcə Selsidə molekul daxili, özü də qatı sulfat turşusu iştirakında. Qatı sulfatda burada soducu rolunu oynayır. Molekul daxili dehidratlaşdırırıq və buradan alken alınır, su çıxır. Elə. İndi gəldik nəyə? Bunu verib 4,4 qram. Alkeni verib 3,5 qram. Bu 14 N'dir kütləsi. Bu da 14 N plus 18 eləyir də. MR-ni hesabladımdan onu demək istəyirəm. Vergülləri atdım. Eləmi? İndi bunu hesablayaq da. 8 44. Sadələşdirim də, yəni böyük, biraz böyük görsən. Bununla bu aparım, bu 2 eləsin, bu 7 eləsin. Getdik. 88 N bərabərdir. 98 N üstəgəl 6 12. Bu da neçə eləyir? Boy. Bu niyə belə elədi? Nəsə səhv elədim. 7 yapardım da. 126. Harda səhv yazdım? Yox, nəsə hesablamam səhvdir. Tənliyimdə problem yox, narahat olmayın. CnH2 üstəgəl 1 OH idi. Dehidratlaşdırdıq, CnH2 üstəgəl su aldıq. Bir dəqiqə görənmədim nəsə. 4,4 qram, 3,5 qram. Qrama qram 14 N bu eləyir. 14 N plus 18 də bu eləyirdən. Nə var? Vergülləri attım. Yəni rahat olsun deyə 7-yə xısar aparıram da. Burada 2 N qalırmı? Burada 5 qalırmı? Bayaq nə yazmışdım ki mən? 5-14'e vurub nə yazmışdım mən? Buraya 17 yazmışdım. Nəsə yazmışdım mən burada. 88 N bərabərdir. 5-14'e vuranda 70 N. Üstə gəl 90. Mən nə yazmışdım? Mən o ödədini ilə almışdım. Bunu boy. Bunu 7'ye ixtisar aparanda burada 7 yazmışdım. Bildim. Bunu səhv yazmamışdım, ona görə deyəm. 7 yaparanda 5 qalır axı. Neysə, 18 N bərabərdir 90, N də bərabərdir 5. Onda bu nə istəyir? Alkeni C5H10'dur da. Elə bil burada yerinə qoydum. Tamam, A variantı. Sonra nə deyir? Deyir ki, alkenlərdir. H-bromla reaksiya apardım. Bunları almışam. Bunları qaynama temperaturunun artma ardıcıllığından düz. Tamam. Yaxşı. 2 brom propan nədən alınıb? 2 brom propan. Deməli bu alkenlə alınıb da. Elə. 2 brom butan. 2 H bromla 2 brom alınıbsa deməli o buymuş. Bundan alınıb. H brom gələndə 2 brom butan alınır. 2 brom 2 metil propan. O da buymuş da. Beləymiş. Bax belə. 2 brom 2 metil propan. Nəysə. İndi bunların elə bil bunun üstə H xlor gələndə 2 brom propan alınır. Bunun üstə H xlor gələndə 2 brom butan alınır. Bunun H xlor yox, H brom. Bunun üstə H brom gələndə 2 brom 2 metil propan alınır. İndi bunların qaynama temperaturunun artma ardıcıllığından düz. Ən balacası X-dir. Bunu biləsiniz. Çünki MR artdıqca qaynama temperaturuna artır. Burada MR ən az bundadır. İndi bununla bunun da MR eynidir. MR-ləri eyni olanda şaxəsi az olanın qaynama temperaturu ən çoxdur. Deməli burada Y-in qaynama temperaturu ən yüksəkdir. Onda Z də bu aralıqdadır. X, Z, Y artma sırasını deyir də bizə. Elə? B variantı. Alkanlardan hələ biz bunu öyrənmişik ki, MR artdıqca qaynama temperaturu artır. MR-lər bərabər olanda şaxəsi az olanın qaynama temperaturu çox olur. Etan budur. Etilen də budur.
Etilen də budur. Aqreqat halları hər ikisi qazdır. Eynidir, bəli. Bromlu suyu rəngsizləşdirir, səhvdir. Bu rəngsizləşdirir, amma o biri rəngsizləşdirmir. 1 molu 1 mol xlorla reaksiyaya girir. Xeyr, alkanlar halogenlərlə yox, 1 molunun 1 mol xlorla reaksiya məhsulu. Məhsulu eyni olmayacaq. Niyə? Çünki bu xlorla girəndə əvəz etməyə gedir, amma bu xlorla gedəndə birləşməyə gedir. Eyni olmaz axı o məhsulları. Ona görə yalnız 1-dir. Ortaq olan cəhət. 35. Karbohidrogendir, karbohidrogen. XY. X H xlorla, suyla, xlorla hamısına reaksiya girir. Bu doymamışdı da 100%. Orada propen var. CH6-dır. O birisilər nədir? O biri karbohidrogen elə bir şeydir ki, H xlorla girmir, suyla girmir, amma xlorla girir. Bu alkandır da. Alkan. O da B-lə D qalmışdı onsuz da. O da alkan olacaq. B variantı butan C4H10. Çünki alkanlar hidrogen halogenitlərlə, suyla, hidrogenlə reaksiya girmir. Amma halogenlərlə girir, öz əvəz etməyə girir. Məsələn, xlor gəldinsə 1 mol. C4H9 xlor, üstəgəl H xlor alınır. Məsələn, bunu 2 mol götürsəydin, C4H8 xlor 2, üstəgələ 2 mol H xlor çıxardı. Və belə gedir. B variantı. 36-da. Deyir ki, alkendir, CNH-gen. 8,4 qramı 0,2 qram hidrogen birləşdirən alken. Hidrogen birləşdirir, CNH-gen. Üstəgəl 2 alınır. 8,4 qramı 0,2 qram. Qramdırsa, qramın altına qram 14 deyim, bu da 2 qram. Vergülləri atıram, 84 ilə 2 ixtisar aparanda burada eləyir 42. Yox, elə belə eləyə bilərdim də. Bu 2-lər gedərdi. 84 bərabərdir 14 deyən, n eləyir 6-ya. Deməli, bu alken 1 molu yanında neçə mol karbondioksid alınır? Deməli, bu alken C6H12-dir. İndi bunun 1 molu yanında nə qədər CO2 alınır? 6 mol. Cavaba variantı. 36-da variantı. 36-da A. 37-də tərkibində N sayda karbonu olan alkenin 7 qramının yanmasına neçə qram oksigen sərf olunur? CNH-gen yanında oksigen qabağına 3n/2 düşürdü. Düzdür? Tərkibində N sayda karbonu olan alkenin 7 qramı yanında neçə qram, x qram oksigen sərf olunur. Qrama qram 14-in. Bunun da kütləsi 3n/2 vur 32. Bununla bu gedir 16 eləyir. 16'yı 3'e vuranda 48n vur 7 bərabərdir x vur 14n. Elə bu n'lər zaten getdi. Bu dəqiqə n'lər getdi. Aha. 14'dən də 7 getdi 2. 48 də 2'ye böləndə x eləyir 24 C variantı. Tənli yaz 6 üstündə doldurda tənasübünü qur. 38'də reaksiyaların mexanizmi. Baxın, onsuz da baxanda deyərəm ki, birinci ilə ikinci radikaldır, qutardı. 3 də iyondur. Bu qədər sadə. Mən bunu bizə dəqiqə reaksiyalar mexanizmi müəyyən edin. Radikal və iyon. Hə, yəni hasın da iyonlar, hasın. Baxın, yenə deyirəm, mən bunu alkanlar testində də izah eləmişəm. Orada izah elədiyim üçün gərək siz bu suala elə baxan kimi avtomatik cavab verəsiniz ki, hətta mən onu belə izah eləmişəm sizə orada. Yəni, lap bir də açıq başa salıram ki, daha yaxşı başa düşəsiniz. Və özünüz də bilirsiniz ki, biz demişdik ki, kovalent rabitənin 2 növü var idi də, qeyri-polyar, polyar. Yadınızdadır. Qeyri-polyar eyni növ qeyri-metallar arasında olur. Məsələn, N2, H2, məsələn, xlor 2 və s. də. Amma məsələn, polyara tutaq ki, H-xlor, H-brom, H-kez və s. də müxtəlif növ qeyri-metallar arasında. Uşaqlar, yəni demək istədiyim odur ki, hətta materialımızda da var, bilirsiniz ki, mən bunların üzərinə mən yazmışdım ki, bunlardan dipol polyar kovalent rabitəyə malik olanlarda yaranır. Niyə? Çünki bunlarda yük 0 olur. Amma polyarlarda bir tərəf qismən müsbət, bir tərəf qismən mənfi olur. Yaxşı, bax belə olur. Elə düzmü deyirəm? Aha. Və dipol burada yaranır. Polyarda dipol yaranır. Bir tərəfi müsbət, bir tərəfi qismən mənfi yüklənir. İndi bu da deyir iyon mexanizmi. İyon mexanizmində odur ki, məsələn, bax H-xlorun arasındakı rabitə bir rabitə 2 elektrondan yaranır da, bilirsiniz 2 nöqtə, ona görə yazdım. Aha, bax bu qırılanda burada müsbət və mənfi yüklülər yaranır. İyon mexanizmi bax budur. Ona görə orada 3 iyon mexanizmidir. Amma 1 ilə 2 radikal mexanizmidir. Nəyə görə? Çünki məsələn xlor 2 gəlməyib orada.
Onların arasındakı rabitə qırılanda, bax orada müsbət mənfi yaranmır. Orada sərbəst radikallar yaranır. Yəni biləsiniz. Sadəcə sualın cavabında səhvlik var. Bunu test toplusunda da başa salmışam sizə. Bunu hələ materialımızda da rabitə dərsindən öyrətmişəm. Prosto cavabı səhv veriblər burada. Cavab nədir? 1-2 radikal 3 iyondur. 39-da tərkibində etan və X mol etilen olan qaz qarışığını artıq miqdarda bromlu sudan keçirəndə bromlu suyun kütləsi 11-12 qram artarsa. İndi sual verirəm sizə. Bax, gəlin belə deyək də. Etandır, bu alkandır. X mol etilen də bu alkendir. Bromlu sudan keçirəndə bromlu suyun kütləsi hasının kütləsi qədər artacaq. Əlbəttə ki, etilen kütləsi qədər. Niyə? Çünki bromlu su, etan gəlir, bromlu suya baxır, onu rəngsizləşdirənmir axı, ona yaxın getmir. Amma etilen bromlu suyu rəngsizləşdirdiyi üçün bromlu su olan məhlulun kütləsi etilen kütləsi qədər artacaq. 1 mol etilendə SH4 döyümü 28 qramdır da SH4. 1 mol 28 qramdırsa 11-12-sinə qədər eləyər bunu 0,4 mol. Deməli, söhbət 0,4 mol SH4-dən gedirmiş. B variantı. Sonra nə deyir 40-cı sualda? Deyir X-in üstə H brom gəldim. Y alındı. Y-in üstə natrium gəlindi. 2 üstü brom butan alındı. X, Y-i müəyyən edin. Əvvəla uşaqlar, ikinci tənliyin vürs olduğunu görə bilirik. Vürs monohalogenli alkan üstə metal gələndədir. Yaxşı, bu Y var, monohalogenli alkandırsa. Bunu nədən alıb? Alkenin üstünə H brom gəlib, Markovnikovla eləyib də bunu. Burada ipucu ikinci tənlikdə 2-3 dibrom butandadır. Mən əvvəl onu açıram. Üstə də H brom gəlib də, lap yaxşı. İndi mən 2-3 dibrom, 2-3 dimetil üzr istəyirəm. Aha. Bax, bu deyilmi? Orada alınan alkan budur. İndi nə kopyalanıb bu alınıb? Vürsdə güzgə əks olur da. Deməli, o bu imiş. O beləymiş. Bunun üstünə natrium gələndə bu alınıb. İndi bunu, bax, bunu nədən alıb? Nədən alıb? Alkendən alıb da. Deməli, propenden alıbmış da. Bunun üstünə H bromu gələndə bu alınır. Bu alınır da. Deməli, bu propendir. Cavab A-dır da elə. A variantına baxın. Məndən bunu istəyir, bir də bunu. X-im budur. Y-im də budur. 41-ci sualda baxıram. 41-ci sualda. Bu ten 1. Bu ten 1 budur. Bunun üstü aşıq klor gəlir. Hidrogen çox olan tərəfə, halogen az tərəfə. Bunun üstə natrium gələndə CH3, CH, CH2, CH3. İndi natri kloru götürəndə orada kopyalanma olur. İndi Z maddəsini beynəlxalq üsulundan adlandırın. Burada ən uzun zənciri seçirəm. Hər iki tərəfdə radikallarım eyni nömrəyə düşəcək deyə fərqi yoxdur. Bir tərəfdən nömrələyirəm. 3-4 dimetil heksan. A variantı. Bax, birinci Markovnikovla getdi. İkinci vürs reaksiyasıdır da. Başa düşdükmü? A variantı. Sonra 42-ci suala baxıram. Hansı maddə H kloru Markovnikov qaydasına əsasən birləşdirir? C-lə D-ni çıx, onlar alkandır. Alkanlar hidrogen halogenlə reaksiya girmir. B variantını tulla, çünki bu Markovnikova tabi olmayacaq. Nəyə görə? Alkenlər hidrogen halogenitləri Markovnikovla birləşdirir. Amma pirabitən birləşdiyi karbon yanında hidrogenlər eynidirsə Markovnikov tətbiq olunmur. Bu da olmayacaq. Bu T2 də heç olmur. Niyə? Çünki burada da, buna bax, bu T2 budur. Burada da hidrogenlər eynidir. Deməli, bu propendir. Bax, budur. Bunun üstə, məsələn, mən H klor gələndə hidrogen çoxa, xlor aza birləşəcək. Markovnikova tabi olacaq. 42-də Y variantı. 43-də. 43-də nə deyir? Tərkibində etan və etilenin. Etan SH6-dır, etilen də SH4-dür. Bunu bromlu sudan keçirəndə, bilirsiniz ki, alkanlar bromlu suyu rəngsizləşdirmir. Gedir, amma rəngsizləşdirmir. Üstündən xət çəkdim, birdən deyirsiniz ki, müəllim yəqin deyir ki, SH6 bromla getmir. Gedir getməyinə, əvəz etmə reaksiyasına gedir özdə. SH5 brom üstəgəl H brom alınacaq. Prosto bu bromlu suyu rəngsizləşdirməkdən danışır. Deyir, bromlu sudan keçirəndə.
Yəni bu bromlu su ilə gedən alkendir. Başa düşürsünüzmü? Onu rəngsizləşdirən alkendir. Alkan getmir. Gedir, əvəz etməyə gedir. Yəni bromlu su rəngsizləşdirmə tənliyinə getmir. İndi deyir, tərkibində etan və etilenin mol sayı bərabər olan 0,6 mol qarışıq. Deməli, bunun ikisi bir yerdə 0,6 mol verilib və mənə deyir, bunların molları eynidir. Deməli, bunların hərəsinə 0,3 mol düşür. Molun altı əmsal yazdım. Deyir ki, bromlu sudan keçirəndə bromlu suyun kütləsi maksimum neçə qram artar? Bromlu suyun kütləsi bu etilen kütləsi qədər artacaq. 1 mol etilen 28-dirsə, çünki SH4-ün emerini hamımız bilirik ki, 28-dir. 0,3 mol nə qədərdir X? 8,4 eləyir də o da. B variantı. Keçirəm 44-cü suala. Artıq miqdarda bromlu su üzərinə 5 mol etilen və etan qarışığı keçirilmiş məhlulun kütləsi 56 qram artıbdır. Reaksiyanın tam getdiyini nəzərə alaraq ilkin qarışıqda etanın həcm payını faizdən tapın. Artıq miqdarda bromlu su üzərindən 5 mol etilen və etan qarışığı keçirilmiş məhlulun kütləsi yazıram SH4, bu da SH6. Elə. İkisi bir yerdə 5 moldur. Mənə deyir, bromlu sudan keçirəndə 56 qram artıb. Artım buna görədir. Artım etilenə görədir. 1 mol etilen 28 qramdırsa, əgər məhlulun kütləsi 56 qram artıbsa, deməli neçə mol etilendən istifadə edib? 2 mol. Bəs ümumi 5 idi axı, 5-in ikisi budursa, onda 3-ü də nədir? SH6-dır. Mənə etanın həcm payını tap deyir. Ümumi 5-dir, 5-im 100-dürsə, məndən etanı istəyir. 3-üm də X-dir. O deyilir 60%. Y variantı. 45'e keçirəm. Bərabər mol miqdarda CH4-dür. Bir də C2H4-dür. Bərabər mol miqdarda CH4 və C2H4-dən ibarət qaz qarışığının tamamilə yanması üçün 10 mol oksigen sərf olunmuşdur. Qarışıqda C2H4-ün mol sayını faizdən hesabla. İkisinə bir yerdə 10 mol oksigen sərf. Bax, üstə oksigen gələndə, bunu əmsallaşdıranda oksigen qabağına 2 düşür. Bunu yandırıb əmsallaşdıranda qulaq asın. Su. Buraya 2, buraya 2, burada 3 düşür. Aha. İndi bunlar bərabər moldadır. Bərabər moldadır. Yazıram ki, bax, özü deyir ki, ikisinə bir yerdə 10 mol. Bax, ikisinə bir yerdə 10 mol oksigen sərf olunur. Onda arasında nə qədərdir? 1, 2, 1, 2, 1, 3'dür. Buna 2x yazaram, buna 3x yazaram. Yazaram ki, x plus 3x bərabərdir 10'a. X bərabərdir nəyə? 2'yə. 2'yi buraya qoysam, deməli bu eləyəcək 4. Onda 2'yi buraya qoysam, bu eləyəcək 6. Elə? Aha. Qarışıqda C2H4'ün mol sayı. İndi bax, burayı silirəm, qulaq asın. Burayı da silirəm, qulaq asın. Mən bu 2x idi, bu 4 eləyir, bu da 6 elədi də elə. Bu 4 elədi, bu da 6. Onda bunları tap da, buna bir ayaz, buna bir. Bunlar da bərabər moldadır. Görəyə alınırmı? Bura 2, buraya 1. Buradan A neçə eləyir? 2 mol CH4. İndi o birisine bax, bu 3'dür. Buna da bir yenə A yazıram, 1. Yenə A2 eləyir. Həqiqətən də bunlar da 2 mol imiş. Y variantı. Düzdür. Sonra 45'i dedik mi? 46'ya keçirəm. Alkenin bromlaşması. Alken yazılır CNH-gen. Bir pi rabitəsi var deyə 1 mol bromla reaksiyaya girir. 1 molla. CN H-gen brom 2 alınır. 3,5 qram. Bu da 14 n eləyir. Mənə deyir ki, 200 qram 4%li brom. 200'ün kənarda 4%'ini tap görək. Tərtəmiz bromumuz nə qədərdir? 8. Yəni o 200 qramın hamısı brom deyil ha. Cəmi 4% bromdur. Bu da 160. Bununla bu gedir 20. 23 onda 5'e vuranda 70. N eləyir 5. C5H10. D variant. 47'də. Karbohidrogendir. X'im əvəz etmə reaksiyasına girir.
X-i əvəz etmə reaksiyasına girirsə, onda bu doymuşdu. A variantı doymamışdı, birləşəcək. C də doymamışdı, D da doymamışdı. Cavab qalır B-lə Y. Y-in birləşməyə girir. Y-in birləşməyə girirsə, bu doymamışdı. Onda cavab B variantıdır. Çünki Y variantında SH6 doymuşdu, o birləşməyə girməz. B variantı. 48-ə baxıram. Normal şəraitdə 112 litr etilen qazı bromlu su üzərindən keçirildikdə məhlulun kütləsi 28 qram artıb. Etilen qazı bromlu su üzərindən keçiriləndə məhlulun kütləsi 28 qram artıb. Etilenin neçə faiz reaksiya daxil olubdur? Belə deyək də. Normal şəraitdə 112 litr etilen qazı. 112 litr etilen qazı neçə qramdır? Gəlin buna baxaq. Etilen əvvəla SH4-dür. Özü normalda 22,4 litri, özünün normalda 28 qramdır. Bəs 112 litri neçə qramdır? Əvvəl ona baxaq. Vergül atıram bura 0, bundan bu gedəndə 5 qalır. 140 qram SH4 var əlimdə. 140 qram SH4 var əlimdə. Mənə deyir ki, bromlu sudan keçirəndə məhlulun kütləsi 28 qram artıb. Bu nəyə görədir? Etilen girdiyi üçün. Etilenin neçə qram girib? 28 qramı. Bizdə nə qədərdir etilen? 140 qram. 140-ın 100%-dirsə, görək o sərf olunan 28 qram etilen neçədir? O deyir 20%. B variantı. %48-də B. Keçək 49-a. 49-da nə deyir? SH4-dür, bir də CH4-dür. İkisi bir yerdə 11,2 litr qaz qarışığını kalium permanganatdan keçirəndə həcmi 2,124 litr olub. Qarışıqda CH4-ün kütləsini hesablayın. Kalium permanganat məhlulundan keçirəndə həcm 2,124 litrdirsə, onda belə deyək də, o 2,124 kimin payına düşür? Nəyin payına düşür? Əlbəttə buna. 2,124 buna. Niyə? Çünki həcmi 2,124 oldu. Bir dəqiqə. Nə istəyir? Aha. Bilirsiniz nəyə görə? Çünki kalium permanganatı rəngsləşdirən budur. Bəs ümumi 11,2-dir axı. 11,2-dən 2,124 bunundursa, 8,96 da CH4-dündür. Eləmi? Yo, nəsə bizə dəqiqə, nəsə səhv etdim. Bir dəqiqə. Cümlədə nə deyir? Bax, CH4-dür, CH4 elə. İkisi bir yerdə 11,2-dir. Bu nə aldı? Bu qalsın. Mənə deyir ki, kalium permanganatdan keçirdim. Həcm 2,124 litr oldu. Hə, yəni kalium permanganatdan keçəndən sonra həcm düşüb 2,124-ə. Onda 2,124 budur. Niyə? Çünki kalium permanganatla etilen reaksiyaya girir. Metan girmir. Həcm 11,2-dən 2,124 qalıbsa əlimizdə. Deməli bu metandır. Metan deyir mən reaksiyada iştirak eləməmişəm. Və o 2,124 mənəm. Onda 11,2-dən 2,124 çıxanda 8,96 budur. Bu da neçə mol deməkdir? 1 mol 22,4-sə, bu da 0,4 mol deməkdir də. Bunun kütləsini istəmir. 1 mol SH4 28 qramdırsa 0,4'üm X-dir. Deməli bu da nəyə bərabərdir? Onda bu da vuranda 11,2 eləyir də D variantı. Sonra keçək o birisinə. Deməli. Nə deyir 50-ci sualda? Baxaq. 50-ci sualda 49 yazdım 50. Deməli bərabər mol sayda metanla etilendən ibarət qarışığın oksigenin artığında tam yanması. Metan etilen demir. Metanı yandırıram əvvəla. Bir dəqiqə. Təni yazaq, əmsallaşdıraq. Bir də deyir eten. 2 dənə karbon var. 2 mol CO2, 4 hidrogenə görə 2 molsu. Buraya da 3. Qulaq asın. İndi deyir ki, bunlar yanında əmələ gələn CO2-lə suyun kütlələri. Yəni, buruyu CO2 verib A üstə gəl 12, suyu verib A qram. Belə olanda sistem tənlik yazırdıq. Sistem tənlikdə əmsalların nisbətindən işləyirdik. Düzdür? Bu Y, 3Y, 2Y. Çünki bunun ikisinin CO2-sini A plus 12 verib. Mən nə bilim hərəsinə nə qədərdir. Bu da 2Y. İndi CO2 hissələr.
Yəni amma kütlə ha, burada kütlədən danışır. Deməli 44x üstəgəl bu biri nə qədər edir? 88y bərabərdir a üstəgəl 12-yə. İndi su hissələr. 36x üstəgəl 36y bərabərdir a-ya. İndi aparıb yerinə qoysam, a-nı burada qoysam nə eləyər? 44x üstəgəl 88y bərabərdir 36x üstəgəl 36y üstəgəl 12-yə. 8x elə bunu bu üzə keçirdim də elə bil. 8x üstəgəl bunu bu üzə keçir. Bizə dəqiqə 52y elə bərabərdir 12-yə. Yaxşı. Bir dəqiqə bunu da a vermişdi. Höşnü əvəz etmənən yerinə qoyuram da. Burada neyiniyim indi? Hə, heç nə, bir dəqiqə. Bizə dəqiqə, burada nə deyir indi? Deyir ki, ilkin qarışığın həcmini tap. Bunların mən mollarını x, y tapmasam onu yazanmaram. Yaxşı. 4-ə geçsin. 2x üstəgəl 13y bərabərdir 3 eləyir bu. Mən indi buna nəyə vursam bunu alaram. Bizə dəqiqə. Yox, bunun asan bir yolu olmalıdır da, bir dəqiqə. Bu məsələyi təzdən oxum. Bərabər mol sayda metandan etəndən ibarət olan qarışığın. Hə, bərabər mol sayda deyir. Və mən bunun birinin moluna x, buna y yazmışam bax. Bax, onu düzgün eləməmişəm. Yaxşı. Tamam. Yaxşı, onda belə gedək. Metan CH4-dür. Bu CO2 ilə suyu istəmirəm. Elə sxemi qurum CO2-yə suya doğru da. Elə belə eləyim. Bu etendəki CH4. Bu da yananda 2 mol CO2, 2 mol su alınır. Mesela mən bunlarla işləyirəm. Bunları bərabər mol sayda demir. Onda belə eləyək də. X yazıram, buna da x yazıram. Onda birinlə də işləsəm olar da. Eyni çıxmalıdır axı. Onda bu x qədər alınır, bu 2x qədər. 44x üstəgəl 88x bərabərdir a üstəgəl 12-yə. Bu 2x qədər su alınır. Burada da 2x qədər su alınır. Onda 36x üstəgəl 36x bərabərdir nəyə? Bu da a-ya. İndi yerinə qoyaq. O bərabər molda deyirik. Mən ona fikir vermədim. Durub birini x, birini y yazmışam. Bu bərabər moldu, yox, fərqli moldu. Yaxşı, yerinə qoy. 44x, yox, belə eləyək də. Buradan elə bil ki, a-nın yerinə 72x qoyacaqsan. Bunu cəmləyəndə neçə eləyir? 132x elə bərabərdir. Bunu yerinə qoyanda 72x plus bu 12-dir mi? Tamam, 12-dir, gözdə. 12-dir, olsun. Bundan bunu çıxanda neçə qalır? 60x bərabərdir 12-yə. Bundan bu gedəndə 5x bərabərdir 1-ə. X də bərabərdir 0.2-yə. Deməli, bunların hərəsi 0.2 imiş. Elə hərəsi. Bu da deyir qarışığın həcmini tap. Hərəsi 0.2 isə ikisi bir yerdə 0.4. 22 onu da 4-ə vuranda o da 8,96 eləyir. B variantı. B variantı. 50-də B variantı. B variantı nədir? 8,96. Hansı variantı? C variantı. 50-də C. Uşaqlar, testimizin izahını burada saxlayıram. Növbəti videoda testimizin ardını izah edəcəm. Yaxşı, bax, yenə deyirəm, bax, orada şərt yazıb, bərabər mol saydı. Biz sistem tənlik məsələləri çox eləmişik, özünüz bilirsiniz. Amma məsələn, deyir ikisi bir yerdə 50 qramdır. İndi onda məndən hərəsə nə qədərdir? Başda məsələn, birincini əmsallarını x-lə, ikincini y-lə nisbətinlə yazırdım da. Prosto bərabər mol sayına fikir vermədim. Onda diqqətli olaq. Yaxşı, növbəti videomuzda görüşənədək sağ olun.